Əlixan Rəcəbovun ssenari müəllifi olduğu İblis qısa metrajlı filminin psixoloji icmalı haqqında qısaca danışmaq istəyirəm. İlkin olaraq maddə asılığı aspektindən əgər nəzər salsaq, Azər Aydəmir tərəfindən canlandırılan Çingiz obrazının yüksək dozada psixoaktiv maddələr istifadə elədiyinin şahidi oluruq. Hansı ki bu maddələr mərkəzi sinir sisteminə, yəni beynimizə qıcıqlandırıcı, oyadıcı təsir göstərən stimullaşdırıcılar qrupuna aid maddələrdir və stimullaşdırıcıların beyində yaratdıqları şiddətli və həddindən artıq olan dopamin ifrazı nəticəsində fərdlər görmə halüsinasiyaları yaşaya bilirlər, eynən Çingizin də yaşadığı kimi. Və bu görmə halüsinasiyalarından dərhal sonra Çingiz yüksək dozada maddə istifadəsi nəticəsində ölüm halı ilə üzləşir. Bunun da səbəbi ondan ibarətdir ki, stimullaşdırıcılar ilkin növbədə beyin qan damarlarını sürətlə genişləndirdiklərinə görə beyin qan sızması və insult halları yarada bilirlər və eyni zamanda da ürək qan damar fəaliyyətini də sürətləndirdikləri üçün infarkt riskini və bununla da yanaşı ölüm hallarını artıra bilirlər. Digər bir tərəfdən biz əgər psixanalitik çərçivədən Freudun pəncərəsindən baxsaq hadisəyə, burada müşahidə edə bilərik ki, Çingiz hər zaman idin təsiri altında, hansı ki id bizim istəklərimizdir, instinktlərimizdir, nəfsimizdir, belə desək, hansı ki burada bizim qida istəyimiz, cinsi istəyimiz, maddi istəklərimiz, pulla bağlı arzularımız, xəyallarımızdır. Çingiz hər zaman idin təsiri altında idarə olunurdu, ona uyğun hərəkətlər edirdi və ömrünün son saniyələrində o öz superegosuna, hansı ki superegomuz da Freud'a görə bizim vicdani, əxlaqi tərəfimizdir, cəmiyyət normalarına uyğunlaşan tərəfimizdir, o öz superegosuna hesabat verir. Və psixoloji aspektdən də həqiqətən detalları ilə bu filmi analiz elədiyimiz zaman incəsənətimizdə çox uğurlu bir işin ortaya qoyulduğunun şahidi oluruq.